da gördüğünüz kimi şanlı Türk ordusunun Osmanlı vaxtından onların yürüyüşü keçir. Deyimlərimlə olub. Azərbaycanı işğal edən erməni başçılıqlardan azad edib Bakı-nin. Azərbaycan Türkiyə bayrağı. Türk dünyasının əsgərləri, Türk əsgərləri, bizim milli əsgərlərimiz. Görün necə gözəl bayraqlanması dalğalanır dostlar. İki Türk bayrağı yan yana. Düşmənlərin qoy gözü çatlasın. Burada gördüğünüz gibi dostlar. Süsü giyimdi. Erdogan, Ilham, Eliyev. Prezidentimizdir.